Teknika internetten girirdiği kadına minde açılıyız. Her yere açındı. Yani baştan kazanalım. Komşu seferdi. Komşu koymasa çeşmeye yolumuz yoktu. Bizim alafımız var. Bunu açırız ki bunun alafını beherasını görecek yolumuz yoktu. Peynimiz, zivilimiz hamımızı kalıp burada. Valla biz günde yaşıyorduk. Bize hiçbir kurup çömeli yiyemez. Sebep oldu şu valla ben ne diyeyim. Başta oturanlar sağ olsun. Çok güzel prezidentiyiz, çok güzel kanımız millete destek verir. Hal bu yerli kurumlar bize çömeli çözetmiyor. Kağızlarım var, bak burada subut edilebilirim. Ben defalardan, kendi adımdan şahit edilmişik, olmuşuk. Defalardan da ben özüm hatta Milaras adresinde olmuşum. Getmeme bakmayarak yerli kurum değil, bizim ihtiyarımız olmadan eşim buranı kazabilmez. Yani buyurun bakın, ya çekin. Bizim yazdığımız mektuplardı, icra hükümetinin bize gönderdiği cevaplardı. Eyni söz, eyni şey. İndi de sağ olsun hükümetimiz. Milyonlardan kestilere, biz kestilere yaşamak için, biz kestilere yaşamak için, yaksı cüze zaramaz için, pul harifte. Su harçsan kuş kazdırmak için. Buyurun, icra hükümetinin bize verdiği kağızlardı. Buyurun bakın. Defalardan müracaat edilir, şahidimize bakan yok. Kaç edirəm yukarı haydati kurumlardan, biz kətçilərdən bir nüsiyyat kursunlar, bizə köməklik görsəsinlər. Mən Niyazov Sakir Xəlloğlu, Göygöl rayonu Molla Cəlli kəndində yaşayıram. Xaş eləm arxamızda quruyan, üstündən quruyan ağaçları çəkin, bax, o ağaçlar üstündən quruyubdur. Bax. O qazların yanındakı ağaçlar suyundan qurur. Suyumuz yoxdur. Dəmiyə. Yağanda ya bitir, yağmasa da bitmir. İndi yolumuz da yoxdur. Bu əkini traktor gəlib əhməyə yol yoxdur. Kombayn gəlib indi hardan gəlsin bu taxılı pişin. Əsas istədiyimiz sudur bir də. Texnika gəlmək üçün sahəyə texnika yol istəyirik. Biz gətirmişik qadına. Biz müraciət eləmişik. Başqa rayonun su quyusu qazan artısan şirkətlərə müraciət eləmişik. Bizim bu yerimizdən vurmaq üçün bizdən 15 min manat pul vəsait istəyiblər. Şirkət istəyib, bəli. Bu şəhərdəki tok işi bizlik deyil. Biz hətta onu gətdik, icra hakimiyyətinə getdik, onu da dedik ki, yəni icra hakimiyyəti orada olmayıbdır açığı. Yerində yani mavin olub bizi qəbul edən. Deyib ki, gedin öz vəsaitinizə birini vurun, çıxsa kişini mən vurduracağım. Çıxmasa, biz vursaq, 70 min manatı mən səndən alacağım. Bu barədə biz də kəsdilər, 70 minimiz varsa, tabi biz o suyu neyiniyirik? Əsas suyumuz yoxdur, yolumuz yoxdur. Heyvan suyumuz yoxdur, hətta şiməyə suyumuzu vermirlər vallahi. Allah. Bizim bu yol, mənim 35 yaşım var, üzr istəyirəm, sənin qadın hanım. 35 ildə mənim yadıma gəlmişsin, bu kəndə avaqsa asfalt eləyiblər. Bizim bu yollarımız bərbat günündədir. Hətta skorunu çağırıq. Valla skoru gəlmir ki, yolumuz bərbat günündədir. Bir də sizin qadanız alın. Bizim kətdə belə axsaqqal kişilər var. Su var məsələ, 150-200 litri suvucu özü çıxır. Deyirlər, burada su yoxdur. İndi gedək kətdən 2 kilometr aralda 150-200 litri su çıxır. Yerdən qaynama. Kartırına dəyməsin. Sonra çıxanda yıxılırsan. Yenə 2 stropadan bir şük qoy. Kəndə. Bəli, olmaz ki. Mənim Göygöl rayonunun Molla Cəlli kənd sakini Əhmədov Sabuhi Həlasov oğludur. Mən üzümü tutub yuxarı qurumlardan müraciət eləmək istəyirəm. Biz Göygöl rayonunun dəfələrdən Göygöl rayonunun icra hakimiyyətinin qəbulunda olsaq da bizi icra hakimiyyəti yoxdur burada deyib qəbuluna salmayıblar. Biz hal-hazırda 5-ci gün dünə yoxsa ayın icra hakimiyyətində olmuşuq. Bizi orada xoş sifətdən qarşılamadılar. Bizə sağ olsun ulu öndərimiz, bizə bu torpaq sahələri bizə verib, getməyimizdə nə yolumuz var, nə suvarlanmağa suyumuz var. Bizim kəndin əsas bir nümrəli problemimiz sudur. Bağımızda nə ağacımız var, nə heyvanımız su içməyə suyumuz var. Kətdə 4-dən artıcan olubdur. Hal-hazırda ikisini zadı durur. Əlamətlərindən qalıbdır. Sağ olsun prezidentimiz, milyonlardan vəsait ayırıb biz üçün kətçilərə, bizim yaşayışımız üçün, bizim dolanışımız üçün. 10 dənə artıcan alıbdır, biz 5 ildir şikayət edirik.
Hansı qurumlara şikayət etmişsiniz? Biz etmişik Belaraz İdarəsinə, birinci növbədə icra başçısına. Hətta prezidentimizə də yardımcıyıq. Yaxın ki, məhsullarımız yer çatmayıbdır. Yəni bizim fikrimiz budur ki, bizim hökumətimiz aldığı artizandan bizi suyla təmin eləsinlər. Bizim su problemimiz var, qadınam. Siz qeyd etdiniz ki, icra hakimiyyətinə getdiniz və sizi qəbul etmədilər. Bəli, bizi qəbul etmədilər. Dedilər ki, hara getdiniz, gedin, orada su yoxdur. Su da nətər olmuş. Sovet hökumətinin vaxtında 4 dənə artizanımız işləyib. Bugünkü günü bizi sudan fakat əziyyət çəkirik. Yoxlansınlar, gəlsinlər, araşdırsınlar. Bizim su problemimiz var. Heyvandarlıq suda qurulmuş kənddir. Malımız var, qoyumuz var. Yayda and olsun Allah'a su tapırıq heyvan sulamağa. Bu problem neçə də davam edir? Bu problem kənd yaranandan. Bizim suyumuz olub, Sovet hökumətinin vaxtında axar suyumuz olub Gəncə çayından. Suyumuzun arxımızın üstündə evlər tikilib, dağılıbdır. İndi bizə artizan lazımdır. Bizə su, nə qarir qaysin, bizə su versin. Biz başqa işləri istəmirik hökumətdən. Bizim dolanışımız üçün. Bir də bizə verilən buslar torpaqlarının yolumuz yoxdur. Əgər imkan varsa, spisat olunmuş bizə vartolot versin. Bununla bağlı dəfələrdən Ədliyyə Nazirliyinə də yazmışıq, İcra Hakimiyyətinə yazmışıq, dəfələrdən yazmışıq. Deyirlər ki, müvəqqəti silahat torpaqla gedən yolda toylar tikilib, ev tikilib. Sizdən xahiş edirik, bizə yol, ilk növbədə. Əgər yol yoxdursa, bizə spisat olunmuş vartolot versinlər. Mən Əhmədov Əlsəfa, bura Göygöl rayonunun Mollacəlli kəndi. Bizə Heydər babamız verdiyi pay torpaqlarının qabaqlarında öy tikilib. Neçə ildir əziyyət çəkirik. Yolumuz yoxdur sahəmizə getməyə. Xahiş edirəm, prezidentimizdən kömək istəyirik. Gedirik, bizə deyir, gedin, tapın zimlətirin, yoxdur buranın zimləsi. Elə, bura verilənlən, bura verilənlən, baba, hər yer zəft olunub belə, qabağından dam tikilib, gəl o damı da çəkəydiniz. O xakçı yolunda qabağından torpaq veriblər, öy tikilib, bizə yol yoxdur. Xahiş edirəm, texnikanı getirməyə yolumuz yoxdur. Qaldı bir də artizan, sağ olsun prezidentimizi, bizə su ayırıb, rayonlara ki vurulsun, samahoz su çıxır dərədən, kətdən ağdı. Bu dəqiqə 2 dənə artizan var, bir işləyir, bir də samahoz çıxır, qırılıb. Xahiş edirəm, bizə kömək eləsin, bu təzərvatımızı suluyaq, kəndimizi suluyaq, ağaçlarımız yanır. Xahiş edirəm, bizə kömək eləsin, Mehriban xanımla. İlham Əliyevdən xahiş edirəm, bizə kömək edirlər. Bu torpaq verilənlən bizim yolumuzu neçə dəfə etmişik, açan yoxdur. Yolun içində öy tikilifdən açmırlar. İcra başçısına da etmişəm, özü yox idi, mavinlərdir, hara yerdi, git. Bizlik dök, biz kiməyiz də köməyimizi. Su idarəsini etmişik, deyir artizanlar paylanıb, sizin yerdə su yoxdur. Xahiş edirəm, kəmsiyə istəyirəm. Su yoxdursa, gəlin görün, niyə samahoz su çıxır oradan, o kəndi böyründən. Artizan olub, toku da yoxdur, samahoz su çıxır. 4 dənə bu kənddə artizan olub. Xat cəhbəsin vaxtında dağılıb, indi onu bərf eləmirlər, nə kənd artıza vurmurlar. Bura heyvandarlıq savxozudur, kənddir. Malla, qoyla, içmək suyunu açı. İçmək suyunu deyirik, su. Heyvan suluyuruq, saatla verirlər. Madəyət Göygöldə su azalıb, su qıtlığıdır, su yoxdur. Bu yağışlar, bu qarlar, Göygölün başına bu nə deməkdir? Bizi başımıza oynatırlar. Xahiş edirəm, prezidentimizdən, Mehriban Əliyevdən bizə kömək versin, yollarımız açılsın, bizi suyla təmin eləsinlər.